Balama düzgün baxılsın. Mən balamı döyüb öldürüblər, döyə də öldürüblər mən balamı. Mən balamı Allah verdi, döyə də öldürübdü. Yanında da özün senjajları, qardaşın içisidir, polis içisidir. Yol gəldiyi yerdə evə tutublar, qabağını belə döyüblər, öldürüblər. Hələ bir deyib də ki, əlim qolum nə açıldı, ha vaxt adam döymürdüm. Ham sonra yazılıb verilibdi, hamısı şahidlər var. Belə ola, belə hökumət yaxşı yanaşsın bu işə. Belə dərd olmaz, mən dözə bilmirəm. Balamı döyüblər, yolda bizdə, şəhərdə işləyirlər, gəzirlər. Amma başqa bir eləsəydi, çoxdan tutmuşdurlar. 14 May 2022-ci tarixdə Ağdaş rayon polis şöbəsinin əməliyyat müvəkkili Allahverdi Məmmədov və onun göstərişi ilə bir neçə polis əməkdaşları İbrahim Cəfərovu amansızcasına döymüş, qabırqalarını qırmış və hadisə yerində köməksiz, yəni küçədə qoyaraq getmişdirlər və hadisədən bir neçə saat sonra İbrahim Cəfərov vəfat etmişdir. Ağdaş rayon sakini, polislər tərəfindən öldürüldüyü iddia edilən İbrahim Cəfərovun məhkəmə qərarı əsasında yenidən ekskumasiya edilməsi günü mərhumun yaxınlarının Kanal 13-də səsləndirdiyi iddialarla bağlı Daxili İşlər Nazirliyi açıqlama verib. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin, kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev kanalımıza açıqlamasında bunları bildirib. Ağdaş rayon sakininin ölümü ilə bağlı iddiaların aydınlaşdırılmasında, şübhələrin tam aradan qaldırılmasında Daxili İşlər Nazirliyi də maraqlıdır. Mərhumun meytinin ekskumasiya olunması və yenidən ekspertiza edilməsi yaxınlarının hüququdur. Diqqətə çatdırım ki, mayın 3-də gecə saatlarında Ağdaş şəhər ərazisində xidmət aparan polis əməkdaşları yolun kənarında bir nəfərin yerə yıxıldığını aşkar ediblər. Sərxoş vəziyyətdə olan həmin şəxsin şəhər sakini, əvvəllər narkotik vasitələrin qanunsuz dövriyyəsi, eləcə də digər cinayət əməllərinə görə bir neçə dəfə məhkum olunmuş İbrahim Cəfərov olduğu müəyyən edilib. Polis əməkdaşları həmin şəxsin yaşadığı ünvana çatmasına köməklik göstərməyə çalışsalar da, o bundan imtina edərək özü gedəcəyini bildirib. İbrahim Cəfərovun evə çatana qədər isə bir neçə dəfə yıxıldığını ətrafda müşahidə kameraları vasitəsilə qeydə alınıb. Növbəti gün İbrahim Cəfərov yenidən spirtli içki qəbul edərək sərxoş vəziyyətdə saat 16 radələrində yaşadığı evə gələrək yatıb və saat 23 radələrində yaxınları onun öldüyünü aşkar ediblər. Meyit müayinə edilməsi üçün morqa yerləşdirilib və ekspertizanın ilkin rəyinə əsasən onun ürək çatışmazlığından vəfat etdiyi müəyyən edilib. Şəxsin ölüm səbəbi ekspertiza araşdırmaları ilə təyin edilib, müvafiq rəylər vaxtında verilib. Ancaq ailə üzvlərinin yenidən müraciətləri əsasında İbrahim Cəfərovun meydi ekskumasiya olunaraq yenidən məhkəmə tibbi ekspertizaya təqdim olunub.